Salamlar, hər birinizi xoş gördük. Bu gün sizlə bir yerdə güvən nəşrləri 11-ci sinif buraxılış imtahanına hazırlaşan şagirdlər üçün yeni toplulardan, riyaziyyat toplusundan, həqiqət ədədləri mövzusunun 121-dən izahlarımıza davam edirik. Deməli, x deyir 0-dan 2 arasındadır. Təsəvvür edək ki, x 1-dir. İndi burada istifadə edəcəyik. Deməli, kök altında 7... Kök altında 7 böl 2, özü də qarşısında mənfi işarəsi var. Mənfi işarəsi var deyə birinci modul mənfidir. Təbii ki, ikinci modul da mənfidir. Mən ona görə bunu müsbət olaraq çıxardıram. Yəni, qarşısında müsbət işarəsi yoxsa yox, mənfi yoxdur, kəsr xəttidir. Mənfi yox. Kəsr xəttidir, mənfi oxşatdım mən bunu. Normal kəsirdir. Deməli, kök altında 4-də 7 yazarıq biz bunu və çıxılsın kök altında 1. 4-də 7-dən 1 çıxanda birinci modul olur müsbət. 4-də 7-dən 2-nin kök altına 4 yazırıq. 4 çıxanda isə kök altında təsəvvür eləyək ki, bu da kök altında, bu da kök altında. O zaman bura olur mənfi. Birinci modul müsbətdir deyə olduğu kimi çıxır kökdən. Olur kök altında 7 bölünsün 2, çıxılsın 1, üstə gəlir. İkinci modul mənfi olduğu üçün yerini dəyişir, çıxardır. Kök altında 7 bölək 2. Kök altında 7 bölə 2 ilə kök altında 7 bölə 2 islah olunur. Mənfi 1 ilə 2 bərabər olur. Surətdə qalır 1. İndi baxaq məxrəcə. Məxrəcdə 2 çıxaq 1. Deməli, bu modul 2 çıxaq 1. Bu modul müsbət. O zaman yazırıq ilk moduna baxırıq. Bax, mavi ilə göstərdiyim, mavi ilə göstərdiyim ilk moduna baxaq. İkinci modulda 1 çıxaq 2. İkinci modul mənfidir. Mavi ilə göstərdiyim ilk modula baxın. Birinci modulda 2 çıxılsın. O qırmızı ilə göstərdiyim kiçik modul var ha. O qırmızı ilə göstərdiyim kiçik modul müsbət. Ona görə olduğu kimi çıxır kökdən. Olur 2 çıxaq x. Bərabər yenə modulda 2 çıxaq mənfi təsir eləyir. Çıxaq 2 üstə gələ x. 2-lər getdi, islah oldu, qaldı x. X də 1 olduğu üçün müsbətdir. Ona görə moduldan eləcə çıxır x. Üstə gələ ikinci modulu isə, bu ikinci modulu isə mənfidir. Ona görə yerini dəyişir, çıxardır. Olur 2 çıxaq x. X-lar gedir, qalır aşağıda eləcə. 2 cavab olur 2-də 1, yəni B variantı. Vuruqlarından biri x çıxaq 1 olarsa, digəri aşağıdakılardan hansıdır? Bu tipli suallarda nə edirsiniz? Birinci, biz bilməliyik nəyi? Kvadrat tənliyin vuruqlara ayrılması prinsipidir. Amma bundan əlavə olaraq, daha asan yol var. Bu əslində bu yol, deməli, Bezu teoremidir, keçilir yuxarı siniflərdə. Amma siz bilməzsiniz. Əgər bir ifadə digərinə bölünürsə, hər birini sıfıra bərabər eləyəndə ax kvadratı üstə gələ x çıxılsın 3 bərabərdir 0. Və ikincini də sıfıra bərabər eləyirəm, bərabərdir 0, x bərabərdir 1. Deməli, ikincini, yəni vuruqlardan birini sıfıra çevirən qiymət, x-in qiyməti. Eyni zamanda hasilə də sıfıra çevirməlidir. A vurulsun 1-in kvadratı üstə gələ 1 çıxılsın 3 bərabərdir 0. A üstə gələ 1-dən 3 çıxanda eləyir. Mənfi 2 bərabərdir 0. A bərabər oldu nəyə? 2-yə. Deməli, A bərabər oldu 2-yə. Necə oldu? Oldu belə. 2x kvadratı üstə gələ x çıxılsın 3 bərabərdir 0. Və bu formada yazandan sonra siz artıq nə eləyə bilərsiniz? Deməli, köklərindən biri x çıxaq 1-dir. Yəni, köklərindən biri 1-dir. Digər kökü tapmaq olar. Deməli, kökləri cəmi nədir? X 1, kökləri cəmi. X 1 vuraq x 2 bərabərdir. Mənfi 3 bölə 2-dir. Mənfi 3 bölə 2-dir. X də 1-ə bərabərdir. Köklərindən biri 1-dir. O zaman o birisi kök nəyə bərabər olur? Mənfi 3 bölə 2-yə. Yəni, olur belə 3 vurulsun. Əmsal, x üstə gələ 3 bölə 2. O da 3-ə vurulur. Olur 3x plus. Məsələn, mənə elə gəldi ki, uzun getdi. A-nın 2 olduğunu tapdıq. A-nın 2 olduğunu tapandan sonra bu tərəf daha asan. Gəlin belə eləyək. Bu arada rəylərinizi oxuyuram. Suallarla bağlı fikirlərini bildirənlərə təşəkkür edirəm. Burada mən diqqət səhvləri eləyə bilirəm. Ona görə sizin rəydə yazmağınız çox yaxşıdır ki, izləyicilərin bundan xəbəri olsun. Deməli, x çıxaq 1. x çıxaq 1-ə bölün. Burada x 2 dəfə, 2x dəfədir 2x. Olur 2x kvadratı çıxılsın 2x. Olur 3x çıxılsın 3. Bu da olur üstə gələ 3. 2x plus 3. Digər kökdə olur 2x. Hə, bu 2-yə vurulmalı idi. A-ya vurulur axı belə olurdu. A vurulsun x çıxaq x 1. X çıxaq x 2. Bu 2-yə vurulur deyə A-nın yerində 2 daha burada əmsal. X kvadratın əmsalı 2-dir. O da olur 2x plus 3. Mən diqqət səhv eləmişəm burada. Ona görə alınır.
Doğru cavab olur D variantı. Yəni hər iki qaydanı yaza bilərsiniz. Bölməklə də eləyə bilərsiniz. Çox ədədən çox ədədə bölünməz. Hər birini keçmişsiniz. Deməli, 2 ilə 5 arasında da x kvadratı neçə fərqli qiymət ala bilər deyil bizə. X kvadratı ala bilər. X kvadratı 2-nin kvadratı 4 və daxil olur 5-in kvadratı, yəni 25. 4-dən 25-ə qədər, 25-dən 4 çıxırıq, 21 fərqli qiymət ala bilər. Fərqli tam qiymət ala bilər. Sonra n böyükdür, n olduqda n və n ədədlərinin ədədi ortası x, həndəsi ortası isə y olarsa. Deməli, n ədədlərinin böyük. N ədədlərinin ədədi ortası. N ədədlərinin ədədi ortası. N plus n bərabər x-dir, yəni 2x-dir. Və həndəsi olsa ortası da n-in bərabər. Kök altında yazırıq y. Kök altını atıram, yazıram y kvadratı. Bizə deyir ki, m çıxılsın, yəni y kvadratını ifadə edir. Mən birinci buranı 2-yə vururam. 2m-in 2y kvadratı. İndi tərəf-tərəfə çıxıram. Yox, çıxmıram. Nə edirəm? Yuxarını kvadrata yüksəldirəm. Yuxarını kvadrata yüksəldirəm. Yazıram. Yuxarını kvadrata yüksəldəndə deməli, m kvadratı. Belə bir şey yaza bilərik də. Bizim əlavə düsturların içində var idi, yadınızdadır. M çıxılsın, n-in kvadratı bərabərdir. M plus n-in kvadratı çıxılsın. M plus n-in kvadratı çıxılsın. 4 mn. Düzdür. İndi m çıxılsın, n-in kvadratını tapmaq lazımdır. Bərabərdir. M plus n-in kvadratı. M plus n 2x kvadratı eləyəcək 4x kvadratı çıxılsın. M-in y-dır. O zaman kvadratı eləyəcək 4y kvadratı. İndi bizə deyir ki, bunun m çıxılsın, n-i tapmaq lazımdır. N çıxılsın, n bərabərdir. Kök altında 4x kvadratı çıxılsın, y kvadratı. Burada da təbii ki, 4 kökdən çıxar olur 2. X kvadratı çıxılsın, y kvadratı. Olur 2x kvadrat çıxsın, y kvadrat, yəni B variantı. Sonra 30 ədədin ədədi ortası 16'dır. Deməli 30 ədədin cəmi o zaman nə olur? 30 vuraq 16, yəni 480. Bu ədədlərdən n sayda olanın ədəd ortası 12-dir. Yəni n sayda olanın cəmi o zaman nə olur? 12 vuraq n. Qalanları ədədlərin ədədi ortası isə 20-dir. Qalan ədədləri də işarə eləyək m-lə. Deməli m sayda ədədində cəmi 20 vuraq m, yəni 20 m-dir. Bizdən n-i sor. Biz bilirik ki, n saydası ilə m saydasının cəmi nə olur? 30 dənə ədəd olur. Bu dursun öz yerində. Sonra bunların ikisinin cəmi bərabər olmalıdır. 480-ə 12n üstə gəlir. 20n bərabərdir 480. Çünki bu a ilə a-yım a30-un hissələridir. Ayrıca hər tərəfi bölürük 4-ə. Eləyir 3n üstə gəlir. 5n bərabərdir 120. Buna görə buranı 3-ə vururam. 3-ə vururum. 5-ə vururam da. 5-ə niyə vururam? Ki bizdən n-i soruşur axı. 5n üstə gəlir. 5n bərabərdir 150 və aşağıdan yuxarına çıxıram. Aşağıdan yuxarı çıxanda n-lər islah olunur. 5n-dən 3n çıxanda 2n bərabərdir 30, n də bərabərdir 15. Deməli 15 sayda olanın ədədi ortası 12 imiş. Yəni 15 dənə ədəd var imiş. Yani 7 onda 3 bölək mənfi 4 onda ədədlərin kəsr hissələrinin cəmini bizdən soruşur. Bunun kəsr hissəsi 0 onda 3-dür. Mənfi olanın kəsr hissəsini tapmaq üçün 5-dən çıxmaq lazımdır. Yəni 0 tam onda 7-dir. Mənfi 6 kəsr hissəsi 0-dır. 3 onda 5-in kəsr hissəsi 0 tam onda 5-dir. 5-in də kəsr hissəsi 0-dır. Bunların cəmini bizdən soruşur. Kəsr hissəsi həmişə müsbət olur. Yaxşı, bunu loğa-loğa götürüb mənfi 0 onda 3 yazın. Yəni bunun qaydası var da, mənfi 4 onda 3 bərabərdir, yazılır mənfi 5 üstə gəlir 0 onda 7, mütləq müsbət olmalıdır və mənfi 4-dən 1 vahid, yəni verilmiş ədəddən 1 vahid kiçik olmalıdır. Bu sadəcə mənfilərdə belədir. Toplayanda eləyir 1 tam onda 5, kəsr hissələrin cəmi oldu 1 onda 5. 3 qardaşın yaşlarının ədədi ortası 7-dir, yəni 3 qardaşın yaşlarının cəmi 3 vuraq 7, 21-dir. Ata və uşaqların yaşlarının ədədi ortası 15-dir. Deməli,
4 nəfər olarsa, yəni ata ora əlavə olarsa 15 vuraq 4 60 nəfərdir. Biz aşağıdan yuxarı, yəni 4 nəfərdən 3 dənə uşağı çıxanda o zaman atanın yaşını alırıq. Ata 60 çıxaq 21, 39 yaş. Deməli atanın neçə yaşı var imiş? 39 yaşı var imiş. Sonra A 1-dən böyükdür, yəni 2-dir. B də 0 ilə 1 arasındadır, yəni 0,5-dir. B 0,5-dir, A 2-dir. Birinci modul olur mənfi. A, ikinci modul olur müsbət. Burada zaten müsbətdir. Deməli, birinci modul mənfi deyə yerini dəyişib çıxardır. A çıxaq B. Misalda çıxma var. A plus B də müsbətdir. Olduğu kimi çıxar. A plus B. Aşağıda da mənfi 2. Modulda B müsbətdir. Elə B. Bərabərdir. Aşağı olur mənfi 2B. Bura A çıxaq B. Mənfi təsir edir. Çıxaq A çıxaq B. A'lar getdi. Yuxarıda nə olur? Mənfi B ilə mənfi B eləyir. Mənfi 2B. Mənfi 2B ilə ixtisar gedir. Bərabər olur nə? 1. Cavab olur 1. İfadəsinin qiymətini tapın. Baxırıq ki, hər üçündə 10 üstü mənfi 3, 10 üstü mənfi 2. 10. Bu 215-i belə yazıram da. 2150 yazıb, 2150 yazıb. Vurulsun 10 üstü mənfi 3 yazıram. Hər birində 10 üstü mənfi 3 olandan sonra 10 üstü mənfi 3 vurub çıxardıram. 346 sonra 2150 bir də 104-ü topluyorum. 0, 0, 4 deməli 0, 0, 4, 5, 6 2600 olur 2600. 2600-ü də 10 üstü mənfi 3-ə vuranda cavab verir 2,6. Doğru cavab olur 2,6. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Dostlarınızla bölüşün ki, onlar da belə videolardan xəbərdar olsun. Deməli, bizə deyir ki, tərtibi. Tərtibi tapmaq üçün mütləq 3-dən sonra vergül qoymalıdır. Qiymətli hissə 1 daxil olaraq 10 arasında olmalıdır. Yəni, mən burada 30 gün götürə bilməyəcəyim üçün 3-ə qədər, 3 olan hissəni götürəm. Vurulsun 10 üstü 1, 2, 3, 4, 5. Olur 10 üstü 5. Deməli, tərtibi nəyə bərabərdir? 5-ə. X 0-dan kiçikdir, yəni mənfi 2-dir. X 0-dan kiçikdir, məsələn, mənfi 2-dir. Mənfi 2-dirsə bu, birinci modul olur mənfi. Sonra buradakı xırda modul, buradakı xırda modul olur mənfi. Buradakı xırda modul da olur mənfi. İndi baxıram, modulda mənfi olaraq çıxır mənfi 2. Sizə gələk 2 qalır. O birisində modul çəkirəm. X çıxaq 4 mənfi deyə yerini dəyişib çıxır. 3x mənfidir deyə olur çıxaq 3x. Bərabərdir. Mənfi 2x plus 2. Burada da 4 çıxaq 4x. X mənfidir deyə, x mənfidir deyə. Bu dəfə bu modul olur müsbət, yəni belə olur. Mənfi 2x üstə gələ 2, o birisində də alınır 4 çıxaq 4x bərabərdir. Hər tərəfi 2-yə bölsəm, ya da ki, yuxarının yerini dəyişirəm, nə mən də yerini dəyişirəm. Toplanları, yəni 2-ni birinci yazıb çıxılsın 2x-ı sonra yazıram. 4 çıxılsın 4x. İxtisar gedəndə qalır 1, qalır 2, cavab edir 0,5. 2 ardıcıl 7 natural ədədin ədədi ortasını tapın deyir bizə. İlk ardıcıl 7 natural ədəd. Deməli, birinci ədəd olacaq n, ikinci ədəd olacaq n plus 1, sonra n plus 2, n plus 3, n plus 4, n plus 5 və n plus 6. 7 ədədi yazdıq. Toplayanda eləyir 7 n plus 6, 10, 21. Bunu indi 7-yə bölmək lazımdır. Ədəd ortasını tapmaq üçün o da eləyir n plus 3. Ədəd ortası nəyə bərabər olur? N plus 3. İlk ardıcıl 7 natural ədəd deyil, ilk deyil. Yəni n ehtiyac yoxdur. Yəni birinci ədəd 1-dir. N-in yerinə 1 qoyuruq olurdu. 1-dən başlayırsınız. 7-yə qədər toplayıb nə edirsiniz? 7-yə bölürsün. Qiymətli hissəsini bizdən soruşur. 3 üstü 4-ə baxıram. 3 üstü 4 81 vurulsun. 10 üstü 3. 81 yaza bilmədiyimə görə 81 vurulsun. 10 üstü 4 yazıram. Və 8 onda 1 vurulsun. Qiymətli hissə nəyə bərabər olur? 8 onda 1. Ədəd oxunda 5 ədədindən 6 vahid məsafədə yerləşən. 5 ədədindən 6 vahid geridə ola bilər. 5 çıxaq 6 mənfi 1. 6 vahid irəlidə ola bilər. 5 üstə gələk 6, 11. Bizə bu ədədlərin cəmini soruşur. Topluyuruq, cavab eləyir 10.
1-6 nisbətində olan iki ədədin ədəd ortası. Deməli, biri x-dir, o birisi 6x-dir. Topluyuruq, ədədi ortası bərabər 7. İki ədəd olduğu üçün 2-yə bölürüm. Olur 7x bərabər 2 vurulur 7, olur 14. X bərabər olur 2. Deməli, birinci ədəd 2-dir, ikinci ədəd 2 vuraq 6, 12-dir. Bizdən də böyüyün soruşur, 12. Qarşılıqlı tərs ədədlər. Deməli, 3 çıxaq 4. Bunların hansısı verir, mənfi 1 cəmi verir nəsə. Deməli, bunlar qarşılıqlı tərs deyil, qarşılıqlı əks deyil, qarşılıqlı sadə ədədlər. Ola bilər əslində. Yəni, burada bu qarşılıqlı sadə ədədlərdən söhbət gedə bilərmi? Nə dərəcədə doğru olar? Mənim hasili mənfi 1-ə bərabərdir. Bəli, D variantının hasili mənfi 1-ə bərabərdir. Kəsr hissələrin cəmi sıfırdır. B-də deyil, ikincidə cəmi sıfır deyil kəsr hissələri. Deməli, burada kəsr hissə kök altında 3 çıxaq 1-dir. Burada kəsr hissə kök altında 3 çıxaq 1-dir. Ona görə onların da cəmi sıfır deyil. Sonra, deməli, bu da mənfi 8-də 15-dir. Qarşılıqlı tərs ədədlərdirmi? Bəli, qarşılıqlı tərs ədədlərdir. Çünki hasili 1-dir. Sonra qarşılıqlı əks ədədlərin cəmi 0 olmalıdır. Bunlar da qarşılıqlı əks ədədlərdir. B variantı qarşılıqlı sadəlik kəsr hissələrinin cəmi 0-dır. Burada da 0 deyil. Burada 0, onda 3-dür kəsr hissə. Burada 0, onda 7. Dəyəndir. Mən də dəyənəcəm. Mən tam yekunlaşdırdım. Uyğunluğu müəyyən edin deyir bizə. Mən 1-dən 0 arasındadır. A 1-dən böyükdür. Deməli, A təsəvvür eləyək ki, mənfi 0 tam onda 5-dir. Sonra, buradakı A təsəvvür eləyək ki, 2-dir. Buradakı A təsəvvür eləyək ki, müsbət 0 onda 5-dir. A kvadratı A-dan kiçikdir. Bu, təbii ki, mənfiyə aid ola bilməz. Çünki kvadrat müsbət verirsə, bura müsbət, bura mənfi, nə tər ola bilər elə bir şey. Ona görə bu uyğun gəlir üçüncüyə. A üstü 4 A-dan kiçikdir. Bu da elə uyğun gəlir o birisinə, yəni B variantına. Sonra A çıxaq 1. Baxırsınız, görürsünüz, eyni çıxır. O vaxt eyni çıxır ki, ikinci də, yəni müsbətdir də eyni çıxır. Ona görə olur C variantı. A plus minus 1-dir. A plus minus 1-dir. A plus minus 1 hansında ola bilər? Heç birində ola bilməz. A kvadratı mənfi A-dan kiçikdir. Bu da doğrudur. Məsələn, mənfi 0 onda 5-in kvadratı verir 0 tam 125. Bu da mənfi 0 onda 5. Həqiqətən də kiçik olur. Ona görə uyğun olur. Burada baxırıq. 0 kiçikliyi 0-dır. Deməli, 1, 2 olsun. Burada x bərabərdir, mənfi 2-dir, y bərabərdir. X mənfidirsə, y müsbət 2-dir. Müsbət 2 olmasın da, nə olsun? 3 olsun, məsələn. Sonra x 0-dan böyükdür, yəni x bərabərdir, 5-dir. O zaman y bərabərdir. X bərabərdir, 2-dir. O zaman y bərabərdir, o da olsun. Mənfi 5. Mənfi də. Qoy, mənfi 3 yazaq bunu. Deməli, indi x 1-dir, y 2-dir, mənfidir, bölünsün 2, bu olmur. Y 2-dir, x 1-dir, bura müsbət verir, B variantı uyğun olur bura. Bir variant ikisinə uyğun ola bilər mi? X mənfi 2-dir, y 3-dür, bura mənfi verir, x 2-dir, y mən bura da mənfi verir. X çıxaq y 0-dan böyükdür, x çıxaq y 0-dan böyükdür, bu. Deməli, B uyğun oldu. X çıxaq Y 0-dan böyükdür. Bax, üçüncü də böyükdür. C variantı. Y çıxaq 2X. Y çıxaq 2X. Burada 0-dan böyükdür. D variantı. X çıxaq 2Y. Bu da 0-dan böyükdür. E variantı. Hansına uyğundur? X çıxaq 2Y. E variantı. Burada da baxaq. Bura mənfi verir. Burada da mənfi 2 çıxaq 3 bölünsün 3. Bu, heç birinə aid olmur. A, məncə heç birinə aid olmur. Yəni də sualına bağlı fikirlərinizi rəydi gözləyirəm.
ABS hasılı mənfi o mədəddir. ABS mənfidir. Tamam. ABS natural ədəddir. AB 30, AS 24. 4A 5B'dirsə AB'si 3 rəqəmli ədəddir. Deməli A5'dir, B4'dür. Deməli B4'dür, A5'dirsə 8 çıxaq 5, C'də 3 olur. C'də 3. Burada razılaşdı. Sonra ABC hasilə mənfi tam ədəddir. ABC cəminin ən kiçik qiyməti 15'dir. Burada ABC'nin 3 fərqli qiyməti ola bilər. Deməli A bir dəfə 1 ola bilər, ikincidən söhbət gedir. A bir dəfə 1 ola bilər. O zaman bizdən də kiçik qiyməti deyir də. Gəlin ona görə A'nın 2 qiymətini götürək. A bərabərdir 2. O zaman B bərabər olur 15-ə. C də bərabər olur. Hətta 2 də yox. 6 qiymətini. A 6-dır. B o zaman 5-dir. C də o zaman 4-dür. Deyək ki, A plus B vurulsun C mənfi 35. A, B, S. Üçünün də mənfi olduğu yoxdur. Ola bilər üçünün də mənfi olduğu. Çünki mənfi tamam, konkret dediyi üçün real deyil də. Yəni, ola da bilər, olmaya da bilər. A və B müsbət ədədlər, S mənfi. A və B müsbət ədədlər olarsa, S mənfi ədəd olar. Bax, bu daha doğrudur. Amma A, B, S mənfi ədədlər deyilsə, bu doğru deyil. Niyə doğru deyil? Cavab nədir bilmirəm. Amma A, B, S mənfi ədədlərdir, konkret deyilsə, yəni, hardan bilirik konkret doğrudur? Hər hansı birdir. Bax, Y variantı daha doğrudur. Deyir ki, A və B müsbət ədədlər olarsa, C mənfi ədəd olar. Okey, razılaşırıq burada. A, B, C cəmi deyir, ən kiçik qiyməti 15-dir. Bəli, bura uyğundur. A variantı ikinci de görürsünüz, cəmi 15-dir. A plus B mənfi 35. 2, 4. B 4-dür, A 5-dir. Burada da alın, bıraxın mənfi. Zaten mənfi ola bilməzdir, natural ədəd. A plus B vurulsun, C mənfi 35-dir. ABC cəmi 12-dir. 4, 5, 9, 3. Bu D variantı da uyğun olur bura. Yəni bunlar konkret, yəni suallar verir də bizə mütləq doğrudur. Yəni mütləq doğru olmadığı üçün onu bir yerə yerləşdirə bilmirik. Şey yox ha, D-ni yerləşdirdi. D heç. E-ni, D-ni yerləşdirdi. E və B, yəni mütləq doğru deyil ya da mütləq yanlış deyil bildiniz. Ola da bilər, olmaya da. Deməli A mənfidir. Məsələn A mənfi 2-dir. B-də müsbət 3 olsun. Sonra A B bölü 2 A B A 3 B. Baxaq. Deyir A plus 5 tək ədəddir. A variantı mənfi 2-də ödəyir. Amma həmişə ödəmir. Məsələn mənfi 3 olsa cüt ədəd alınır. Ona görə real deyil. A, B hasili sıfırdan kiçikdir. Bəli, B variantı ödəyir. Deyir ki, A plus B cəmi sıfırdan kiçikdir. A plus B cəmi. Birinciyə uyğun ola bilməz. Sıfırdan kiçik də ola bilər, olmaya da bilər. Məsələn, burada deyil. Amma bunu mənfi 5, bunu 1 götürərəm, ola bilər. A cüt ədəddir, deyir. Niyə cüt ədəddir? A bərabərdir 2B olduğu üçün B nə olur olsun? Axı 2-yə vurulur bu. Ona görə burada A cüt ədəddir. İkinciyə uyğundur D variantı. Və A tək ədəddir. Baxaq, A bərabərdir. Burada da 3-ə vuraq. 6B plus 3. 6B. Bura cütdür. Burada da təkdir. Cütdən təkin cəminə verir tək. A tək ədəddir. Burada da doğru deyil. E variantı. Və S ilə A konkret hər hansı birinə uyğun olmadı. A uyğun olur. Uyğun olur. Əgər burada A cütdürsə, A bərabərdir cüt. Burada da A bərabərdir təkdirsə, A variantı onda hər ikisinə uyğun olur. Yo yo, bir dənə şeyə uyğun olur. B-yə uyğun olur. Çünki tək ilə təki toplayanda cüt verir bizə. Ona görə ödəmir burada. Uyğunluğu müəyyən edin deyir bizə. 1 tam 3-də 1, 3-də 4 deməkdir. 2 onda 4, bu 5-də 12 deməkdir. Və bu birisi də 3 ondakı daxil hissədədlərdir. Qarşılıqlı əks ədədlərdir. Qarşılıqlı əks ədədlərdir. Bəli, A variantı düz gəldi. Kəsr hissələrin cəmi. Bunun kəsr hissəsi 0,10 2-dir. Bunun da kəsr hissəsi 0,10 2-dir. Bəli, B variantı düz gəldi. Tam hissələri bərabərdir. Bunun tam hissəsi 3-dür. Bunun tam hissəsi -4. Hər ikisinin tam hissəsi
Bunda 1'dir, bunda 0'dır. 2 onda 4 ile mənfi 2 onda 4. Bunda 2'dir. Burada da beraber değil. Hiçbirinde beraber değil. Karşılıklı ters ədədlerdir. Hasılı 1'dir deyə. Karşılıklı ters ədədlerdir. Kəsr hissələri beraberdir. D, E variantında kəsr hissələri beraberdir. Deməli, bunu bir kökdə yazsam, 27 vuraq 32, 3 vuraq 18. Deməli, 3 vuraq 18 eləyir 54. 27-ni 27-yə bölürəm 1, 54 27-yə bölürəm 2, 32 bölə 2 eləyir 16. Təbii ki, misal kök altındadır. Bu da bərabər olur 4. Birinci də alınır 4. İkinci də alınır. Deməli, 4 çıxaq 1 eləyir 3, çıxılsın 2 kök altında 2 eləyir. Qoşması bax 3, 3 plus 2 kök altı 2'dir. Bəli, A variantı düz gəldi. Sonra kök altı 18 çıxaq 3. Bu da birden lazım olar diye yazıram. 3 kök altında 2 çıxaq 3. Belə. 2 ədədindən böyükdür. 2 ədədindən böyükdür. B variantı 2-dən böyükdür. Birisilər 2-dən böyükdür mü? Baxaq. Kök 18-dən nə çıxır? 4-dən nə deməsin? 2 ədədindən böyük deyil başqa. Kök altı 2 plus 1 ifadəsinin hasilindən rasional ədəd alınır. Kök altı 2 plus 1-ə vuranda bunu rasional almır. Bunu kök altı 2 plus 1-ə vuranda alır. 3 vurulsun, kök altı 2 çıxılsın. 1-də axı bu. 3 vurulsun. Kök altı 2 çıxaq 1-dir. Biz bunu kök altı 2 plus 1-ə vuranda bəli rasional ədəd alınır. 1 ilə 2 intervalında yerləşir. Deməli 1 ilə 2 intervalında yerləşir. Kök altı 9. Bu kök altı 8-dir bura. Kök altı 8-dən çıxır. 2 tam nə qədərsə? 3 tam nə qədərsə? 2 tam nə qədər çıxanı eləyir. 0 tam nə qədərsə? Bu yerləşmir. Rasional ədəddir E variantı. Birini yaza yaza fikrim o birisində qalaraq. Məncə burada idi. Çünki kök altı 18-dən çıxır. Yox, burada da olmur. 4 tam nə qədəsə olur. Çıxılsın 3 eləyir 1 tam nə qədəsə. Bu da 1-2-nin intervalında yerləşir. Ona görə olur. D variantı. Şükür bitirir. 2-dən sualımız qaldı. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Nəsə sözünüz olarsa xahiş edirəm. Rəyidə yazın. Yəni, mən hər birini diqqətlə oxuyuram, baxıram. Cavab yaza bilməsəm də xoş sözləriniz üçün təşəkkür edirəm. İrad və təkliflərinizi oxuyuram. Videoları ona əsasən nizamlayıram. 12, 5, 12. Və hə, tam hissələrin hasili 0'dır. Bunun tam hissəsi 0,10'da 2'dir. Bunun tam hissəsi 0,10'da 8'dir. 0 deyil. Tam hissələrinin hasili. Deməli, birinci mənfi 0 tam nə qədərsədir. İkinci isə mənfi 2 tam nə qədərsədir. Bunun tam hissəsi mənfi 1-dir, bunun tam hissəsi mənfi 3-dir. Yəni, 0-la əlaqəsi yoxdur. Burada da 1 tam, 2 tam, bu 0 tam. Bunun tam hissəsi 0 tam nə qədərsədir. Yox, 0 tam nə qədərsədir. Bu tam hissəsi mənfi 0 tam nə qədərsədir. Bu da 2 tam nə qədərsədir. Yəni, burada da 0 deyil. Heç birində sıfır deyil. Mən görmədim. Varsa xahiş edirəm rəy edin. Hasili mənfi 1-ə bərabərdir deyil bizə. Hasili mənfi 1-ə bərabərdir. B variantında bərabərdir. Qarşılıqlı tərs ədədlərdir. Bəli, C variantında qarşılıqlı tərs ədədlərdir. Tam hissələrinin cəmi mənfi 1-dir. Deməli, bunun tam hissəsi 1-dir. Bunun tam hissəsi mənfi 2-dir. Bəli, tam hissələrinin cəmi mənfi 1-dir. Qarşılıqlı əks ədədlərdir və burada da E variantı qarşılıqlı əks ədədlərdir. Dörde bakırıq. Kök altı 27, 3 kök altı 3'dür. Bu da 3 kök altı 2'dir. 3'e bölen de eləyir. Kök altında 3, üstə gelir. Kök altında 2. Kök altı 13, kök altı demedim. Kök altı 2, kök altı 2 müsbir. Əla. B ədədi A ədədin kəsir hissəsidir. B ədədi A ədədin kəsir hissəsidir. Bəli, A variantı bura uyğundur. A, B hasili 1'e bərabərdir. 9 çıxaq 4, 1 vermir. A, B hasili 1'e bərabərdir. Abi hasil heç birində 1-ə bərabər deyil axı. Aha, burada 1-ə bərabərdir. 3 çıxaq 2 verir 1. B hasili 1-ə bərabərdir.
Bəli, AB-dən kiçikdir. Bəli, burada AB-dən kiçikdir. Bunu 1 bölə pi üstü ilə yazırsınız. 1 bölə pi üstü ilə yazanda görürsünüz ki, bu məxrəci böyükdür deyə AB-dən kiçikdir. Ona görə C variantı. B minus A mənfi 1'dir. B minus A mənfi 1'dir. Bəli, D variantı. A ile B bərabərdir. A ile B heç birində bərabər deyil. E variantı da heç birinə aid olmuyor. Deməli, bu sualda neyin idi? Kvadratı atırıq, B üstü 4 atırıq, C kiçikdir 0. BC A minus 1 böyükdür 0. Bu misallara uca baxmaq lazımdır. C-nin sıfırdan kiçik olduğu hal bir dənə üçüncüdədir. Ona görə üçü uyğundur A variantı. Sonra B-C. Deməli, A müsbətdir. B, gəl baxaq. Deyir ki, A müsbətdir. Sonra B mənfidir. C də müsbətdir. C müsbətdir. B mənfidir. A müsbətdir. Və bax, burada S kəsirdir. S kəsirdən bir çıxanda verir mənfi, B-də olur mənfi və A-da olur müsbət. Üçün hasili verir müsbət. Bəli, buradadır. A variantı. Digərində A, B, S hasili sıfırdan böyük deyil. Yəni, bu da hərəsi birinə uyğun olacaq da. Baxaq, təzədən lazım olarsa baxaq. Deməli, A mənfidir, B kəsirdir və S-də müsbətdir. Deməli, burada olmur. Deməli, A mənfidir, B kəsirdir. Məncə D heç birinə aid olmur. Düzdür. D heç birinə aid olmur. D-ni atdıq. Sonra deyir ki, B-dən bir çıxanda verir mənfi. A da olur mənfi, C da olur müsbət. Hə, C variantı olur bura. Mən niyə hər ikisinə eyni şey yazmışam? Yəni bura E yazmaq istəmişəm. Səhvim varsa düzəldərsin. C bura uyğun oldu. B də yəqin buna uyğun olacaq. Çünki A kəsirdir, B müsbətdir, C mənfidir. A kəsirdir, olur mənfi. C də olur mənfi, B də olur müsbət. Vuranda verir müsbət. Y, S, A, B. Hələlik videonu beğenmeyi, kanala abunə olmağı unutmayın. Növbəti videolarda görüşənə dək. Növbəti videoda yəqin ki yox, çox güman üçbucaqları izah edəcəyim. Sağ olun, görüşənə dək.